Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Keçmiş səfir Eldar Həsənovun növbəti məhkəmə prosesi başlayıb. Məhkəmənin əvvəlində Həsənovun vəsadəti təmin edilərək şüşə qəfəsdən çıxarılaraq vəkillərinin yanında oturub. Daha sonra keçmiş səfir məhkəmədən araşdırmanın qapalı rejimdə aparılmasını xahiş edib. O deyib ki, bəzi faktlar Azərbaycanın iki tərəfli beynəlxalq imicinə xələl gətirə bilər. Stat, əgər mən irəli sürülmüş ittihamlar üzrə ifadə versəm, səfir olduğum ölkələrlə Azərbaycanın münasibətlərinə xələl gələ bilər. Dövlətin maraqları naminə prosesin və yaxud bu məsələlərə dair ifadə verildiyində onun hissələrinin qapalı keçirilməsini istəyirəm. Statın sonu. Lakin prokuror Həsənovun bu istəyinə itiraz edib və deyib ki, iş materialları arasında dövlət sirri yoxdur. Məhkəmə də vəsadəti təmin etməyib. Daha sonra prokuror ittiham aktını elan edib. İttiham aktına görə Həsənov səfirliyin binasının alınması və tikinti təmir işləri üçün ayrılmış vəsadətdən 17.931.316 manatı mənimsəyib. Bundan əlavə o, cinayət yolu ilə əldə edilmiş 11.804.000 manatın legallaşdırılmasında və 192.000 manat məbləğində büdcə vəsaitinin məqsədli istifadə olunmamasında ittiham edilib. Keçmiş səfir ittihamları təksib edib deyib ki, səfir çalışdığı dövrdə layihələr dövlət büdcəsindən və Heydər Əliyev fondundan maliyyələşdirilib. Bütün layihələr ən yüksək səviyyədə razılaşdırılıb. Rəhbərlik isə dövlət tərəfindən təyin edilmiş iki şəxsə həvalə edilib. Onlara diplomatik pasport verilib və onlar bütün prosesə Bakıda abidələrin hazırlanmasından başlayaraq onların xaricdə qurulmasına qədər yerindəcə nəzarət ediblər. Hakim Yeni Azərbaycan Partiyasının Bakı üzrə 9 rayon təşkilatının sədri vəzifəsindən azad edilib. Qərar partiyanın bugün keçirilən iclasında qəbul olunub. Partiyanın vəzifədən azad olunan rayon təşkilatlarının sədrləri isə bunlardır. Səbail rayon təşkilatının sədri Şəmsəddin Hacıyev, Yasamal rayon təşkilatının sədri Tağı Əhmədov, Nəsim rayon təşkilatının sədri deputat Məlahət İbrahim qızı, Qaradağ rayon təşkilatının sədri deputat Aydın Hüseynov, Nizami rayon təşkilatının sədri deputat Sədaqət Vəliyeva, Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşov, Pirallahı rayon təşkilatının sədri Hikmət Şikarov, Nərimanov rayon təşkilatının sədri Tamraz Tağıyev, Sabunçu rayon təşkilatının sədri Mehriban Abbas Quliyeva. İclasda həmçinin Vüqar Seyidov yenidən Suraxan rayon təşkilatının sədri, Namiq Əhmədov isə Xəzər rayon təşkilatının sədri vəzifəsinə təyin olunublar. İran-Azərbaycan sərhədində atışma baş verib. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun birgə yaydığı məlumata görə sentyabrın 8-də saat 00:57 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Füzuli rayonunun Böyük Bəhməli kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən müşahidə olunub. Sərhəd naryadı dayan komandasına havaya xəbərdarlıq atəşinə məhəl qoymayan sərhəd pozucularının ərazidən qaçmaq cəhdinin qarşısını almaq məqsədi ilə Azərbaycan Respublikasının dövlət sərhədi haqda qanunun tələblərinə uyğun olaraq silah tətbiq edilib. Sərhəd pozucularından biri yaralanıb, digər iki nəfər havanın qaranlıq və ərazinin meşə masivi olmasına istifadə edərək ərazidən uzaqlaşmağa müvəffəq olublar. Qol nahəsindən yüngül yaralanmış sərhəd pozucusu Füzuli rayon mərkəzi xəstəxanasına çatdırılıb, zəruri tibbi yardım göstərilib. Araşdırma zamanı saxlanılan şəxs özünü İran İslam Respublikasının vətəndaşı, 1981-ci il təvəllüdlü Zəmani Mirəskər Mirağa kimi təqdim edib. Onun əlindəki çantaya baxış zamanı içindəki bağlamalardan təxmini çəkisi 11 kilogram 770 gram narkotik vasitəyə bənzər maddələr aşkarlanıb. Baş vermiş hadisə ilə bağlı İran tərəfi məlumatlandırılıb. Faktla bağlı Füzuli Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 206.3.2, eyni zamanda
234.4.3 və 318.1-ci maddələri ilə cinayət işi başlanılıb. Şuşa şəhərinin loqosunun hazırlanması üçün müsabiqə elan edilib. Müsabiqənin əsas şərtlərindən biri də odur ki, loqo hazırlanarkən Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı olunduğu nəzərə alınsın. Müsabiqəyə əvvəllər istifadə edilməmiş dizayn nümunələri təqdim edilməlidir. Hazırlanmış loqolar sentyabrın 30-una dək office@şuşa.gov.az saytına göndərilməlidir. Ən yaxşı işlər pul mükafatı ilə təltif olunacaq. Birinci yer 3000 manat, ikinci yer 2000 manat, üçüncü yer isə 1000 manat dəyərində. BMT Baş Assambleyasının 76-cı sessiyasının gündəminə Ukraynanın müvəqqəti işğal olunmuş ərazilərində vəziyyət haqda məsələ daxil edilib. Keçirilən səsvermədə 71 ölkə əleyhinə, 12 əleyhinə və 45 nəfər isə bir tərəf qalmaqla səs verib. Səsvermədə Azərbaycan Ukraynanın ərazi bütövlüyünü tanıyıb. Ermənistan, Belarus və Qazaxıstan isə Ukraynanın əleyhinə səs verərək Rusiyanın yanında yer alıblar. Avropa İttifaqı Şurası səyahət məhdudiyyətlərinin ləğv edilməli olduğu təhlükəsiz ölkələr siyahısına dəyişiklik edib. Qərar əsasən Uruqvay təhlükəsiz ölkələr siyahısına əlavə edilib, lakin Albaniya, Ermənistan, Azərbaycan, Brunei Darussalam, Yaponiya və Serbiya siyahıdan çıxarılıb. Qeyd edək ki, təhlükəsiz ölkələr siyahısından çıxarılan ölkələrin vətəndaşlarına Şengen zonasına daxil olarkən bir sıra məhdudiyyətlər tətbiq edilə bilər. Və sonda sabah olan hava vaxtı məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti buludlu olacaq, əsasən yağmursuz keçəcək. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-21, gündüz 28-31 dərəcə isti, Bakıda gecə 18-20, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütununa 758 mm civə sütununa dək inəcək. Nisbi rütubət 60-65, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 28-32 dərəcə isti. Dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.